Herkese salam. Bu icmalımız 2023. yıl FG, yani Fan Edition modellerinin en kiçiğine. Box, FG kulaklıklarına həsr olunur. Kiçi olmağına baxmayaraq, onlar böyük ümidlər verilir. Ətraflı məlumat almaq istəyirsinizsə, bu icmal sizin içindir. Model 3 mikrofona malikdir. Bunlardan ikisi xaricdə, biri isə daxildə yerləşir. Sonuncu, tənar səsin bastırılmasına cavab verir. Nəticədə, zənglərə qulaqlıqla cavab verdiyiniz təqdirdə bağlantı güclü, səs isə möhkəm və kəsintisiz gələcək. Həmçinin, ANC kimi tanıdığımız aktiv səs-küyün ləğvi funksiyası işləkdir. Ambient Sound funksiyasını qoşduqda isə, ətrafınızdakı səsləri qulaqlıqları çıxarmadan belə aydın şəkildə eşidəcəksiniz. Qulaqlıqların dizaynı olduqca ergonomikdir. O, rahat və təhlükəsiz istifadəyə yönəlir. Üstəlik, xarici sensor tamamilə seçilir. Bu sensorla siz zəngə cavab verə, musiqiyə qulaq asa, onu fasiləyə qoya və yaxud növbəti parçaya keçid ala bilərsiniz. Eləcə də sensoru istədiyiniz komandaya görə fərqləşdirə bilərsiniz. Ən əsası, qulaqlıqları istənilən Samsung cihazı ilə istifadə edə bilərsiniz. Bu həm smartfon, həm planşet, həm smart saat, həm də televizor ola bilər. Buds FG ilə Samsung ekosistemindən zövq alın. Dostlar, Buds FG modeli barədə bu qədər. Sizinlə mən Miri idim. Daha çox video üçün kanalımızı izləyin.